9 noyabr Azərbaycan Dövlət Bayrağı günüdür. Ölkəmizdə hər il qeyd olunan bu bayram ordumuzun şanlı qələbəsindən sonra 3 ildir ki, daha təmtəraqlı keçirilir. Bayrağ günü münasibətilə Dənizkənarı Milli Parkda ilk növbədə xor qrupu tərəfindən dövlət himni səsləndirilib. Konsert proqramında bütün yaş kateqoriyalarından olan insanlar nəzərə alınıb. Əvvəla hər kəsə Dövlət Bayraq Günü münasibəti ilə təbrik edirik. Bayrağımızın 30 illik həsrətini çəkdiyimiz torpaqlarda dalğalandırılması artıq bizim Bayraq Gününü daha təmtəraqlı qeyd etməyimiz üçün böyük bir zəmin yaradır. Böyüklərlə yanaşıq, xüsusi olaraq uşaqları da nəzərə aldıq. Onlar üçün də həm əyləncəli proqramlar təşkil etdik. Çünki uşaqlar gələcəyimizdir və bu bayraq gələcəkdə onların əlində dalğalanacaq. Bayraq günü bulvarın müxtəlif nöqtələrində qeyd olunub. Hamının əlində bayraq, simalarında qürur hissi ilə əhatə olunmuş sevinci cizgiləri görmək mümkün idi. Bugün bayraq günüdür. Sevincimizin həddi yoxdur. Biz evimizdən nəvəmlə, fəxrlə gəlmişik bura. Qarabağımızda bayrağımız yüksəldi. Şəhidlərimizə Allah rəhmət eləsin. Qazilərimizin canın Allah kömək olsun, şəfalarım versin. Bayrağımız bizim üçün hər şeyimizdir, bizim canımızdır. Şəhidlərimizə Allahdan gənə-gənə rəhmət deyirəm, məkanları cənnət olsun. Mən Azərbaycanı sevirəm. Vətənin dajinində onun da adına çatdın. Üç rəngli bayrağımı zirvələrə uzatdın. Yurdumuzun üstündən qovdun qara köyəni. Məhv olmaqdan qorudun, xilas etdin ölkəni. Seylənən ölkəmiz Gülistana oxşayır. Özü inanmasan belə əməllərin yaşayır. Biz bugün gəlmişik bayram günü keçirməyə. Mən çox sevinirəm ki, mən Azərbaycanlıyam. Bu Azərbaycanın üç rəngi çox gözəl rənglərdir. Mən çox sevirəm öz bayramımı. Millətimizin, xalqımızın bayramı mübarək olsun. Həmişə belə gözəl bayramlar keçirək. Amin. Bayram günümüz mübarək! Bugün üç rəngli bayrağımız özündə həmrəylik, şəhidlik, zəfər, ərazi bütövlüyü və müstəqillik kimi ali dəyərləri daşıyan dövlət rəmzidir. Ləman Salihova, Elvin Muradov, APTV.